Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. 1,8 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Evin dörd bir tərəfinə keçid mümkündür. İstilik sistemi kombili. Qarşısında eyvanı da var. Yerləşmə yeri Sabunçu rayon Məştağı qəsəbəsi, Məştağı qəsəbəsi Savalan yaşayış massividir. David marketə yaxın məsafədədir. Qarşısında eyvanı da var. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Polu laminatdır. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Bir otaq. Qeyd etdiyim kimi istilik sistemi kombidir. Hamam və sanitar qovşaq ikisi birlikdə. İkinci yataq otağı və girişdə sağda qonaq otağı. Ev yerləşir Sabunçu rayon Məştağı qəsəbəsi Savalan yaşayış massivində. 1,8 sotda 3 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiymət 63 min manat. Qiyməti yenidən qeyd edim 63 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.